hər birinizi xoş gördük. Bugün biz sizi bizim Azərbaycan mətbəxinə aid olan döşəməli aş hazırlama texnologiyasının danışacağıq. Bunun üçün bizə götürürük, suyu qaynadırıq ayrıca. Su qaynayandan sonra ona duz əlavə edirik və onun dadına baxırıq. Belə dəniz suyu kimi olmalıdır, suyun dadı. Ayrıca isə lobya bişirilir. Lobyanı qoyuruq, bişdikdən sonra qoyuruq bir qırağa. Düyünü də süzürük, lobyanı və şüyüt əlavə olunur, xırda doğranılmış, qarışdırılır və qazanın dibinə kartofu laylay doğrayırıq. Kartofun ölçüsü 2 cm olmalıdır. Kartofa duz istiot vururuq, qazanın dibinə yığılır. Üzərinə sonra isə quzunun belə but hissəsi, but hissələrindən təmizcə yuyuruq. Ona duz istiot vururuq, yığırıq qazanın dibinə, kartofun üzərinə. Sonra isə süzdüyümüz lobya, şüyüt və düyü hamısı əlavə olunur. Və VAMOD-da dəm alanacan 40 dəqiqə, 1 saat ərzində bu düyü dəm alınır və süfrəyə verilir.